Ümumi Xalq Respublika mitingində hakimiyyətin zorla ələ keçirilməsinə açıq şəkildə çağırış etdiyinə görə Ermənistan müxalifətinin baş nazir vəzifəsinə namizədi, Vətənin Qurtuluşu Hərəkatının lideri Vazgen Manukyana qarşı cinayət işi açılıb. İqtidar belə görünür ki, vəziyyəti tam ələ almaq üçün həm psixoloji, həm fiziki təzyiqlərdən çəkinmir və əksinə bu təzyiqləri gücləndirir. Çünki qalmaqallı baş qərargah rəisi Onik Qasparyanı hələ vəzifəsindən azad edə bilməmiş. Hakimiyyət onun postuna namizədini də artıq müəyyənləşdirib. Ermənistanın yerli kütləvi informasiya vasitələrinin yazdığı məlumatlara görə birinci namizəd mayor və baş qərargah rəisinin mavini Andranik Makaryandır və yazılanlara görə hakimiyyətin ikinci namizədi general-leytinant Cəlal Artunyandır. Baş qərargahın keçmiş rəhbəri Artak Davtyanın da namizədliyi məsələsinin müzakirə edildiyi bildirilir, amma burada müəyyən şübhələr var. İndi biz elə bu mövzu ətrafında müzakirə aparacağıq. Politoloq Şəbnəm Həsənova bizi canlı bağlantıda gözləyir. Şəbnəm xanım, xoş gördük, vaxtınız xeyir. Vaxtınız xeyir. Salamlayırıq biz də sizi. Şəbnəm xanım, Prezident Armin Sarkisyan proseslərdən belə görünür ki, Qasparyanla geri addım atdı və müxalifət nənəsində dünənki görüşdə də biz bunu müşahidə etdik deyə bilərik. Bəs indi baş qərargah rəisi kimi Paşinyana, belə deyim, indiki vəziyyətdə, indiki mərhələdə və vəziyyətin onun əleyhinə yönəlməməsi üçün Qasparyanın yerinə kimin sərf etdiyini düşünürsünüz? Və ümumilikdə sualı bu istiqamətdə qoysaq, Armin Sarkisyan niyə səssizləşdi bu məsələdə? Bəli, siz məsələlərə əslində detallı şəkildə toxundunuz və biraz geriyə dönüb biz baxdığımız zaman görürük ki, Onik Qasparyan bəyanat yayaraq Paşinyanı istefaya çağırdı və Paşinyan da öz növbəsində bunu dövlət çevrilişi cəhdi kimi qiymətləndirərək onun istefası tələbi ilə Armin Sarkisyana müraciət etdi. Lakin Sarkisyan bunu bir neçə dəfə geriyə çevirdi. Və belə olan məqamda təbii ki, onu yollamaqdan, istefa yollamaqdan imtina etdi. Bundan sonraki mərhələdə Ermənistanın daxili aləmində baş verən siyasi məsələlərin dərinləşməsinə baxmayaraq, biz olduqca realist bir prizmadan yanaşdığımız zaman görürük ki, Paşinyana qarşı xalq, elə də belə deyərdim ki, istəməmək vəziyyətində deyil. Yəni, biz bir müxalifəti dəyərləndirməliyik Paşinyana qarşı, eyni zamanda xalqı dəyərləndirməliyik. Müxalifət Paşinyana qarşı olduqca kəskin, mən belə deyərdim ki, daha dəqiq və yaxud da ifadə etsəm, daha antagonist bir mövqe sərgiləsə də, xalq Paşinyana bağlı bunu vurğulamır və biz son zamanlarda sosial şəbəkələrdən izlədiyimiz qədər ilə görürük ki, insanlar hətta itiraf edirlər ki, Şuşa Azərbaycan şəhəridir, Dağlıq Qarabağ ümumiyyətlə Azərbaycana məxsusdur. Yəni, xalqın bu məsələdə sanki artıq, belə deyərdim ki, kompromisə getmək istiqamətində addımlar atdığının biz impulslarını görürük. O ki, qaldı müxalifətə və sizin də qeyd etdiyiniz kimi, bugün biz Ermənistan kütləvi informasiya vasitələrindən xəbər tutduq ki, Vazgen Manukyan, yəni müxalifətin vahid namizədinin xaricə çıxışı məhdudlaşdırıldı. Yəni, iqtidar hakimiyyəti hər bir halda xaricdə olan müxalifətin bu bağlarını, əlaqəsini qoparmağa müvəffəq oldu və bildirilir ki, artıq bu xəbərlərdə fevral ayında insanları dövlət çevrilişinə cəhd etdiklərinə görə, yəni illegal olaraq, qanunsuz olaraq cəhd etdiklərinə görə istintaq komitəsinə çağırılır və Manukyanın dilindən iltizam olaraq onu sərbəst buraxır. Yəni, müxalifət sıxışdırılmış bir vəziyyətdədir. O ki, qaldı, bundan sonraki məqamlarda mən qeyd etdiyim kimi Paşinyan sanki biraz konfidentli yaşayır. Yəni, belə deyərdim, özünü əminli yaşayır və artıq o qədər özünü əmindir ki və hətta çəkinməyərək bildirir ki, yenidən seçkilərə getməyə hazırdır. O görünür ki, Paşinyan, belə deyərdim, öz dəstəkçilərindən və yaxud da xalqdan maksimum dəstək alacağından, yenidən seçiləcəyindən əmindir. Bundan sonraki məqamda artıq bu yaranmış reallığı da biz nəzərə alaraq baş qərargah rəisinin postuna kimin gələcəyindən asılı olmayaraq bu düşünürəm ki, Paşinyanın siyasi kursunda bir əhəmiyyətli, bir radikal bir dəyişikliyə gətirib çıxarmayacaq. O ki, qaldı müxalifətə, təbii ki, müxalifətin və yaxud da Qasparyanla Sarkisyanın geriyə addım atması, birincisi qeyd etdiyim ki, müxalifətin susdurulması məsələsi ola bilər. Az öncə qeyd etdiyim ki, xaricə çıxmasının qadağan olunması, eyni zamanda xalqdan da kifayət qədər Paşinyana qarşı
belə deyərdim, etirazın əleyhinə bir fikirlərin səsləndirilməməsi artıq onların bu məsələ barədə susmasına səbəb olmuş amillərdən biri ola bilər. Şəbnəm xanım, icazənizlə sizlə bir məsələyə də biz aydınlıq gətirək, çünki belə deyək, diqqət çəkiləsi məsələdə əslində Birləşmiş Ştatların Dövlət Departamenti Birləşmiş Ştatlar və Ermənistan arasında tərəfdaşlıq münasibətlərinin möhkəmləndirilməsi üçün 150 min dollar məbləğində qrant ayıracaq bu ölkəyə. Biz Birləşmiş Ştatların indiki vaxtda bu təşəbbüsünü necə dəyərləndirə bilərik? Bu birbaşa Rusiyaya qarşı Paşinyana olan dəstək kimi dəyərləndirilə bilərmi? Mən belə deyərdim ki, gəlin bunu dəstək yox, maddi prizmasından dəyərləndirək. Çünki hər hansı bir dövlət, hər hansı bir dövlətə maddi və yaxud da siyasi bir dəstək etdiyi zaman heç bir halda o nə o dövləti düşünür, nə o dövləti mən deyərdim ki, xalqını bir daha prioritet istiqamət kimi müəyyənləşdirmir. Təbii ki, hər bir dövlətin burada özünün xarici siyasətinin maraqları olur. Bu istər siyasi dividentlər əldə etmək baxımından, istərsə də iqtisadi dividentlər əldə etmək baxımından. Və təbii ki, ABŞ Dövlət Departamentinin Ermənistana olan bu ilk yardımı deyil. Və bunu Rusiyaya qarşı edirmi sualını mən daha açsam, daha bir geniş şəkildə izah versəm, biz bilirik ki, ABŞ dünyanın fövqəli dövlətidir və gördüyü zaman ki, hansısa bir regionda Rusiyanın mövqeyi daha da güclənir, hər zaman ona qarşı, belə deyərdim ki, əks addımlar atmağa cəhd göstərir ki, Rusiyanın o bölgədəki nüfuzunu aşağı salsın və Cənubi Qafqaz regionu ümumiyyətlə götürdüyümüz zaman dünyanın fövqəli güclərinin hər zaman marağında olan bir region olubdur və Azərbaycanın, belə deyərdim ki, bölgədə yeni yaratdığı reallıqlardan sonra bu bölgə dünyanın, belə deyərdim ki, marağını daha da cəlb etdi. Və belə olan məqamda təbii ki, eyni zamanda mən bir faktor da əsas götürmək istəyirəm ki, ABŞ ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biridir. Və hər nə qədər artıq mən bu institutun özünü belə formal xarakterdə dəyərləndirsəm də, çünki biz bilirik ki, artıq bu münaqişə ilə bağlı, əgər münaqişənin həlli istiqamətində yaradılmışsa bu siyasi institut, artıq buna nə dərəcədə ehtiyacı var, bunun özü belə sual altındadır. Və belə olan məqamda təbii ki, ABŞ birincisi demək istəyir ki, 10 noyabr tarixli bəyanatda mən olmasam belə, regionda mən varam. Bunu təbii ki, Rusiyaya qarşı bir dəstək kimi qiymətləndirir. Eyni zamanda təbii ki, ABŞ-ın artıq özünün də görünür ki, regionda maraqları var və qeyd etdiyim kimi Rusiyanın daha da möhkəmlənməsinə ehtiyat edir.